Bura şah bulaqdır. Şah bulaqdayıq. Gedirəm bulağın üstünə indi. Burada... Bax, burada şah bulağın qalasıdır. Qaladır. Öz dilində nəsə yazır. Bilmirəm. Fortifint Quartir yazır. Nə yazır? Qəşək pesetka düzəldiblər. O şah bulağın burada olan tikilisin söküblər. Danaları da qalır. Mən Ramiz. Gəlmişəm torpağımıza. Bu şah bulağın. Gedirəm bulağa tərəf. Bu da sağlan inəkdir. Danası da yanında. Apara bilməyiblər. Düyədir. Biri də buzovdur. Şah bulağı. Şah bulağın özüdür. Bura bax, bax şah bulaqdır. Betonları dağıdıblar. Gözəl bulaqdır. İçində xırda-xırda balıqlar var. Göz yaşı kimi. Abaş, bir dənə məni çək bu sudan içim. Qoy hamı görsün. Deyir buradan. Valla bu suyun her yeri yaxşıdır. Onu çekeyim. Bəh, bəh. Bu ne güzel su da. Həmənki tamdır. Deyirsən. Yavaş. 27 yıldan sonra gel. Ay, o harda şey bulak yer. Deyir bulak oradan çıkır. Gidiyor oradan çıkır. Oradan da çıkır, buradan da çıkır. Bu da oradan çıkır. Niye şeyden çıksın? Yok, buralarda ne su var, onu görür. Sizler burada nəsə bastırar. Bastırar, hə. Suyun dibində. Buranın görsən təzə işlər. Suyun qırağında nəsə bastırar. Ona görə ehtiyatlı olmaq lazımdır. Deyə bax, qulağın özüdür. Bəh, bəh, bəh. Tamamdır, bir dənə bərini də çək. Oxey. Allah hamd olsun, həmin sudur ha, aynı bu aynı yoxdur, həmin sudur. 27 ildən sonra bu suyun dadını gördük. Ey, nə qədər sən? Mənə 20 il bunu hardan gəlsin? Bəh, bəh, bəh. Bax, orada bulağın gözüdür. Görsən. Qəşəy incil ağacı bitib burada. Bura şah bulağın. Bulağımızdır bax. Buradan da qaynayıb çıxır. Şərəfsizlər bura daş atıb yalandan. Arayakan. Nəsə? Arayakan. Protected by state. Bu da yenə şah bulağın özüdür. Yerin altından çıxan hissəsidir.